Salam dostlar. Demek 53 kuza X5 BMW sürenler yaxşı bilir ki bir müddətdən sonra razetkanın kardanı kondisioneri suyu üstüne axdığı için razetkaya giren ki bu filyanis var. Hemen razetkanı sökmüşəm. Demek bu filyanis görürsüz de kondisionerin suyu bunun üstüne axdığına göre ve bu diş yerinde dişler xarab olur ve sonra qayıdıb bunu məcbur qalıb yolda qalmamaq için bunun bak belə boğazına svarka burada tutmuşdum çünkü yolda qalmışdı. Onun da sonra nəticəsi bunu ad deyilini bu gördüyünüz şilisti tapmaq çok çətindir. Bunun ötərində bir dənə zbor razdatka aldım mən qoydum üstə. Ancaq bu yerdə olan razdatkamı indi özüm öz bildiyim kimi hansı versiyayla yığıram. Demək bu gördüyünüz demek gördüğünüz 24'ün kristal binasının karokaya birleşen yeridir. Ve bu da onun privişni valdı. Dişler çok hem möhkəm hem keyfiyyatlı. Fikir verirsiniz. İndi ben bunu ağıracağım. Bak gördünüz bu buna getdi promoy. Ay soba buna promoy getdi belə. İndi tam salamat vəziyyətdədir ve çok keyfiyyatlıdır. İndi bunu buradan mən tokarda kəstirdirib, mənim öz ideyamdır. Ölçüləri də tam uyğun gəlir. Bunu buradan kəstirdirib, buradan demək buradan kəstirdirib, bura payka alatdıracağam, varit elətdirib. Ondan sonra bu kardanın ki bu hissəsi var, bu hissəsini buradan kəstirib, X5-in bura birləşdirəcəm. Olacaqdır. Çok keyfiyyatlı bir şey, yani ömürlük. İndi tam iş qutarandan sonra, razetkanı yerine yığandan sonra çekip paylaşacağım, baxarsınız. Yani dediğim gibi, bunlarda bütün X5'lerde, ben internette araştırmışam, bir tane axmaq xesteliği var ki, bak bu bunun filyanisinin içine zavatskoy kardanı, bak gördüğünüz çok köbrek materialdandı. Bir de teker pastayanını ABS bunda tutanda qaba kardan hesabına onda üstten aşağı ki yerlənməməkdən tənə olan knopka var. Və o knopkanı basıb istifadə etdikcə bu kardanı vurduqca bunun içini lüft yaradır və xarab edir. İndi onun hamısını çəkib yekun gördüyüm işi hər birinizə paylaşacağım və bu xəstəlikdən canımız qurtarsın. Dostlar, demək belədir. Bu razdatkanın X5-də razdatkanın kardanının öz salnikini demek 60 manata deyirdiler mənə. Getdim Kamaz mağazından 2 manata almışam. Esas içidir. İçi uyğun gəlsin. 45'in 68'dir. Yuxarı tərəfində də dəmir kəsib qoyur. Olacaqdır. Öz radnoyundan da yaxşı. Ucuz ve keyfiyyətli. Belə. Edə bilərsiniz. Əziz dostlar. Demek sizə dediyim kimi BMW'lerde, X5'lerde sırf bir xəstəlik olduğu için kondisionerin suyu həmişə axır bu razetkanın boğazından kardanın birləşdiyi yerin üstə və orada tez-tez xarab edirdi. Şilistin içini paslandırıb xarab edirdi. İndi mən ona görə Qaz 24 Volqanın şilisti çox keyfiyyatlı və möhkəm olduğu için buradan bunun özününkünü kəstirdim. Onun privişini valan karokuya deyerek de boğazında oturan ki bak bu dişlərlə bunu mən aldım zbor kardanla bir yerdə filyanisin için dəyişdirdim. Bu da mənim ustanın Gəncədə bunu edibdi. Tokar Mehdi dayı. Çok güzel bir sənətkardı. Gördünüz bunu işlədi, düzeltdi. Birləşdirdi bura. Sentrofkasını da çok dəyik koyubdu. Yalnız tokar stanokunda bu fırlayıb yoxladı. Və qeyd edim ki, indi bunu mən qaytarıb o bir mən razetkanın üstə yığacağım. Bak bir dənə bu salniki mənə göstə təzə qoydum. Bunun bir dənə bu salniki mənə 70'in 45'ə salnikin razmeridir. Bir dənə bunu mənə BMW'nin öz mağazına soruşdum, 60 manata demişdilər. Əsas mənə nə lazım idi? Bunun ortası 45. Çöl tərəfi 68 gəldi. 65 gəldi. Onu da bura yundu, düzeltdi tokar. Bu da sərbəst tam oturur öz yerinə. Necə var? Çox kip oturdu qəşək yerinə.
İndi bunu qoyub razdatkaya yığacağım. Bu mənim zapaz razdatkamın kardanlarıdır. İndi öz üstündəki də elə lüft yaranıb. İndi 10 da çıxardıb. Bax belə 24 ilə yığdı. Çox bula, çünki bu dişlər həm bu X5-in özününkündən dişlər çox böyükdür. Yəni aralıq o yarıqlar çox böyük olur. Bunlar hər saat xarab olmur. Çox dözümlüdür. Belə bunun hamısını özüm daha doğrusu bir ideyanı irəli sürdüm və tokara dedim, o da sağ olsun, çox qabiliyyətli bir ustadı, bunun hamısını düzəltdi. Və indi bunun göstərim sizə, baxın göstərim sizə, gördünüz tam axıra kimi oturdu. Tam axıra kimi oturdu. Bir damcı lüft söhbəti yoxdur. Çox gözəl bir iş verdi. Sağ olun. Əziz dostlar, indi bunu qaytarıb yığacağım yerinə və yekunu sizə göstərəcəm. Baxarsınız. Demək olar ki, çox gözəl bir iş çıxdı. Çox həddən artıq. İndi başlayırıq razıqqanı yığmağa. Demək olar ki, işimiz tam yekunlaşdı. Gördüyünüz kimi təzə filanistan olan hissəni indi qaytarıb qoyacağım yerinə, öz yerinə taxacağım və içini başını təmizləyib, yuyub təmizləyib germetikasına vuracağım qıraqlarına, qayıdıb krişkasını qoyub ağzına, boltlarını bağlayıb qaldırıb qoyacağım maşının üstünə. Belə yekun işimi sizə göstərəcəm. Demək indi bunu, əziz izləyicilər, bunu demək təmiz yığdım razdatkanın içinə, sepi taxtım öz yerinə, təmiz üst krişkasında yuyub benzinlə təmizlədiyim, gördüyünüz kimi tərtəmizdir içi başı. Əsas məsələ burada maqnit var, yağın, çirkli yağın yığıldığı bir maqnit, onu yudum qoydum yerinə və indi əsas məsələ burada sepin uzun olub olmamağı, uzanıb uzanmayıb bunu bilmək lazımdır. Bunun üçün demək nə edirsən? Demək izləyicilər, demək bu sepin bu arasını şuradan yer ölçəndən ölçürsən. Qanunlu burada olmalıdır 9 ya da 10. Gördünüz 9 onda 3. Yəni demək normaldır. Sepimiz demək olar ki, dəyişməyə ehtiyac yoxdur. Hər bir şey qaydasındadır. İndi germet qalıyıb bağlayacağım yerinə. Əgər 8 olardısa, ara məsafəsi ölçdüyümüz kimi, bax burada ara məsafəsi əgər 8 olardısa, artıq bu sepi dəyişməyə ehtiyac olardı. Ancaq hal-hazırda sepin durumu çox normal vəziyyətdədir. Ona görə dəyişməyə ehtiyac yoxdur. İndi germet qalımızı bağlayıb germetkamızı bura gördüyünüz bu üst krişkanın bağlantı yerləri ki var, bura bağlayıb qapağı qoyacağım üstə. Razdatkamız hazır vəziyyətdədir. Yağını tökəcəm, qaytarıb qoyan maşının üstünə. Bu mənim demək olar ki ehtiyatlı olan razdatkamdır. Yığıram, hazır dursun. Demək əziz dostlar, bunun bu şestirnanı salma qaydasını yerinə saldım və onu çəkmək üçün bir əlimdə iş gördüm deyin. Sizə göstərə bilmədim. Yenidən sizə bunu göstərəm. Bunu salma qaydasını və çıxartma qaydasını. Burada gördüyünüz ki, bu şprint var. Bax, bu şprinti çəkirsən geri, şilisti əlinlə dartırsan çıxır. Və qayıdıb yerinə salanda da yenə şprinti aralayırsan, qaytarıb saxsan yerinə sökdür. Demək, əziz izləyicilər, bu gördüyünüz ki, köhnə germetkanı benzin vasitəsilə sıyıb buradan çıxardıq. Germetkaladıq, bağladıq. Demək olar ki, bu vəziyyətdə təmiz keçək germetkaladım. Bağladım da inanmıram ki, bunun arasında heç vaxt yağ axada bilməz. Bu vəziyyətdə çox gözəl bir səliqəli bir iş çıxdı. İndi artıq həmin bu aldığım salinik ki var,
Bunda 2-30 liracın yerine demek olar ki bundan da işimiz kurtarır. Şimdi bunu 30 liracın yerine öz yerindedir. Bu da bizim yeni kardanımız. Gördüğünüz çok güzel bir durumdadır. Bir damcı ses gibi hiç ne laxlamaq yok. Demek olar ki razdatkamız tam iştəh vəziyyətindədir. İstifadəyə yararlı. Yəni mən yenə hatırladım ki sizə bu gördüyünüz flyanisin üstünə kondisionerin şlanqından axan su promoy bunun üstünə axır deyin. Bunun içini flyanisi paslanır və bir müddətdən sonra xarab olurdu və xırda dişlər idi. Mən bunu 24 qaz 24 volqanın kardanının başlığı ilə kəsdirdim, bura birləşdirdim. Filyanisi də tokarda bura birləşdirdim. Və indi razdatkanı, yeni razdatkanı üstə qoyan vaxtı onun kondisionerin suyu iki damcısı olan ki şlankın istiqamətini dəyişəcəm. Şlankı çalayacağım ucuna başqa bir yerdən axsın ki bir daha həmin bu problemi yaşamayım. Dostlar gördüğünüz gibi saniyede tam yerine 34'üm. Tam küp vəziyyətinde buradan hiç ne çıkabilmez. Bu qıraq rezindir. Hiç. Bunu 20 metre vurmuşdum indi. Və yekunda svarka gedən işdə, yəni burada calama işinin üstünü kraskaladım ki, yəni çox su dəyəndə üstünü kras bağlamasın. Belə, tam işim qutardı yekunda.